Salam, hər vaxtınız xeyir olsun, dəyərli müəllim və şagirdlər. Gəlin belə bir kəsirin qiymətini hesablayaq, ifadənin qiymətini hesablayaq. Deyir ki, 2 plus 3 bölünsün, 2 plus 3 böl sonsuz şəkildə davam eləyir. Mən bu kəsirə, yəni bu ifadənin qiymətinə özümdən bir t desəm və fikir verin, burada həmən t dediyim ifadə bu kəsirin məxrəcində təkrarlanır. Təkrarlandığı üçün mən bunu yaza bilərəm ki, 2 plus 3 bölünsün t bərabərdir t-yə, bu şəkildə. Hər tərəf t-yə vursam, 2t plus 3 bərabər olur t-yə, daha doğrusu t kvadratına. Aha, indi buradan alıram ki, t kvadratı çıxılsın 2t çıxaq 3 bərabərdir 0-a, bərabərdir 0-a. Aha, indi mən burada deməli nə eləyəcəm? Gəlin bunun diskriminantını tapaq. Diskriminant olur 4, üstə gələk 12-dən eləyir 16. Aha, t1 bərabər olur deməli nəyə? 2 plus 4 bölünsün 2, 6-nın yarısı 3. T2 də bərabər olur 2 çıx 4 bölünsün 2. Deməli bu nə eləyir? Mənfi 2 bölünsün 2-dən, bu eləyir mənfi 1. Əlbəttə ki, bu mənfi bir kənar kökdür. Bunu götürmürəm. Deməli bizim t-miz olacaq 3 və ifadənin qiyməti olur 3. B bənd belə.